Hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Bizim bugün Radio Lizer'də və eyni zamanda Lizer televiziyasında izlədiyiniz caz haqqında olacaq maraqlı söhbətlərimizin növbəti təqdimatında çox sevdiyim bir şəxslə ünsiyyətdə mən Tofiq olacağım. Bu, əfsanəvi Köhnə Qaya qrupunun üzvü və müasir Qaya qrupunun bədii rəhbəri Rauf Babayevdir. O bizim studiyamızın qonağıdır. Rauf müəllim, xoş gəlmişsin. Çox sağ olun. Mən də sizi salamlayıram. Çox şadam ki, bugün sizinlə söhbət eləyə bilərəm. Çünki insan yaşa dolanda çox danışır. Mən də çoxdandır, çox danışmamışam. Yeri gəlmişkən, bax, belə başladıq biz vokalist söhbətlərində. Mənə maraqlıdır. Qaya qrupu caz standartı ifa eləyirdimi və elədiyi lent yazılar varmı bugün? Məhz caz standart. Caz standartları var bizdə, yazıları da var idi. Amma onu deyim ki, bu, biz cazı elə bir ifa edirdik, harada ki, improvizasiya getmirdi, vokal improvizasiyası getmirdi. Nəyə görə? Çünki biz bu stili xoşluyur, necə bir For Freshman, Hylas, onlar deməli bu kvartetlər cazı oxuyanda improvizasiyanı instrumental aletlər edirdi, ifaçlar edirdi. Bəli. Yəni ona görə mi, yoxsa sadəcə sizin hələ o qədər improvizə etmə təcrübəniz o vaxt yox idi? Yox, var idi. Eləmirdik onu o vaxtları. Nəyə görə? Çünki biz standartları, blues setkalarını, hamısını biz bilirdik. Ona görə bugün də mən uşaqlara deyirəm ki, deyəndə ki, onlar caz oxuyurlar. Bu deməkdir ki, biz əsasən indiki qayada caz, estrada cazını belə demək olsa. Çünki Frank Sinatra caz solisti idi. No, o improvizasiya eləmirdi. Amma caz mahnılarını oxuyurdu. Caz standartlar oxuyurdu, bəli. O Ella Fitzgerald o caz standartlarını oxuyanda sket vokalla improvizasiya. Sket vokalla. Və yaxud Sarah Vaughan götürə bilərik. Çoxsu Carmen McRae də istifadə edirdi. Bəli. Betty Carter də o da çox maraqlı. Ümumiyyətlə bilirsiniz nəyə görə bunu dedim? Sizin dediyinizdə həqiqət ondan ibarətdir ki, 40-cı illərin, 30-cu 40-cı illərin pop musiqisi, caz musiqisi idi. Bəli. Sonradan ki, bebop, cool jazz, modal cazı yaranandan sonra artıq cazda müxtəlif tendensiyalar başladı və bu caz daha intellektual xarakter daşımağa başladı. Razısınız mı? Razıyam. Onu da demək istəyirəm ki, büyünə kimi mən bizim cavanlığımızın cazını xoşduyuram. Büyün ənənəvi cazı. Mən tez-tez metsoya qulağı asıram. Çünki metso axşamlar gec. Mən də gec yatıram deyə qulağı asıram. Həm klasik musiqi, həm caza yəqin ki. Klasik. Onu da deyim sizə ki, klasik musiqində dinləyicilərə də mən demək istəyirəm ki, o metsoya qulağı asınlar. Çünki elə gözəl musiqi onları verirlər. Qara qaşlı, gözəl çoxdur, amma ona bu sahildə bir tay yoxdur. Qaşlar qara, göz badamı, gəli elər hər adamı. Sahil boyu gəzir, amma gözəli, gözəli sahil boyu gəzir, amma gözəli, gözəli hardasan yoxdur, buram qarar. Mən gəzirəm hər yanı, mən gəzirəm hər yanı, tapım sənin aslı keyranı. Mən gəzirəm hər yanı, mən gəzirəm hər yanı, tapım sənin aslı keyranı. Gözəl Bakı, gözəl şəhər, gəzdim səni axşam səhər o qız hanı. Küçələri, gül ışıqlı, qız qalası yaraşıqlı. Uvalala, uvalala, uvalala. Tapım sənin aslı ceyranı. Mən gəzirəm hər yanı, mən gəzirəm hər yanı. Tapım sənin aslı ceyranı.
Yenə fikrim getdi Moskvaya. Moskvada müəllimlərim mənə deyirdilər ki, həmin o Moskovski Jazz Quintetin üzvləri ki, Qaya qrupuna biz baxıb gəlmişik. İnanırsınız, həmişə fəxr edirdim ki, o sözü onu deyəndə ki, biz deyir, baxırdıq Kakani Payot, necə onlar oxuyurlar, necə onlar o çox səslilik elementlərini həvəslənirdik o vaxt. Təbii ki, o vaxtları az idi axı qruplar, yəni Sovet SSR-i açıq deyil idi bütün dünya musiqisinə, qapalı məkan idi və o vaxt siz parlaq qrup hesab olunurdu. Necə Moskvada qalmadınız? Təklif var idi mi? Yəni ki, orada qalasınız, işləyəsiniz. Lundströmin orkestri o vaxtları, Lundström özü istəyirdi ki, biz, çünki biz Lundströmdən çox çıxış eləmişik. İstəyirdi ki, biz deməli orkestrda qalaq. Onu da deyim ki, o vaxtları bunlar kooperativ tikirdilər. Biz də dedik ki, bizim pulumuz hardan? Deyir, qastroldan sonra deməli orkestr iki yerə bölünürdü. O vaxtları deyirdilər naços. Gedirdilər, gündə iki konsert işləyirdilər. Deyir, bir il ərzində siz qazanacaqsınız ev pulumuzu. Əladır. Niyə qalmadınız? Biz qayıtdıq evə. Onda da təzə evlənmişdik. Evdəkilər dedi, hara gedirik, heç bir yana getmirik. Biz arvad uşağı apara bilərdiniz ora. Biz göndərdik ora deməli bizim orkestrdə Qojazda onda Andreyev. Çox gözəl turbaç idi. Kstati, Rauf Hacıyev vaxtı ilə yazmışdı Kərvan. Azərbaycan Kərvanı nə eşidibsiniz? Yox, çox maraqlı. Bunu axtarın, bəlkə haradasa var. Yəni, o Duke Ellington'ın karavanının yox, təsirindən, yoxsa başqa bir karavan? Təsirindən, yəni, hiss əlbəttə olunur ki, oradan müəyyən elementlər var. Yox, yox, yoxsa yox? Prosto stili o stildir. Stiliskada. Amma harmonik, təmiz Azərbaycan özü, mənə elə gəlir ki, turbada Şüriyə orada çalırdı. Belə turbaçımız var idi. Şüriyə familiyası yadımdadır. Onda tendensiyaydı, hər respublikada, faktoşdu bizim respublikalarda da, Zakavqaziyada. Hər millətin öz karavanı var. Elə mi? Karavanın bir növ müxtəlif maraqlı variantları. Yəni, o qədər populyar standart idi ki, ona uyğun nələrsə yazırdılar da. Yəni, bundan söhbət gedir. Biz sizin o toy mahnılarınızdan danışdıq. O 6-8 ritmində olan bir çox, məsələn, Məcnun Gəzər Leylini də var idi. 6-8 ritmində papurləriniz var idi o dövrdə. Toylara gedirdiniz, yoxsa sadəcə bunları... Yox, o vaxtları gəlirdilər ki, toya gedək, biz getmirdik. Niyə? Bilmirəm, biz necəsə öz markamızı saxlayırdıq. Yox, toydan toya da fərq var axı. Yox, o vaxtları ayrı cürüldü. Elə mi? Bəli. Bugün toya ayrı cür baxırlar. O vaxtları ayrı cür baxırlar. Yəni, o vaxt siz daha çox yuxarıdan aşağı baxardınız toya. Yuxarıdan aşağı biz heç vaxt heç kəsə baxmırdıq. Amma fikirləşirdik, siz indi zapislər olsa o vaxtların toyunu. Siz görərdiniz ki, o vaxtları toyda oxuyanlar, heç vaxt siz onları nə televiziyada görürdünüz, nə radioda eşidirsiniz. Ayrı bir... Yəni o vaxt ayrılmışdı, səhnə musiqişisi ayrı, toy musiqişisi ayrı. Yəni hesab olurdu elə. Yəni bədii şuralar da buraxmırdı həmin insanları, Üfrə. Necə buraxmırdı? Yox, elə müğənnilər var idi, hası ki çıxış eləyirdi, amma necə? Onlar elə, tutalıq mən toydayam, dostumun toyudur. Orada da tamada çıxır, deyir ki, siz görün kim qonaq bizə gəlib. Zəhmət olmasa bir oxuyun, indi mən yox. Dördümüz gələndə dostumuzun toyuna, əlbəttə gərək durub nəsə oxuyasan. Bu, o deməkdir ki, biz toya gəlib, orada işləyirdik. Yəni, toydan siz qazanış məqsədi ilə, komersiya məqsədi ilə istifadə etməmişsiniz. Bir anlık yolundan dayanır külək, sən danışanda, sən danışanda, baxar gözlərində ərvan gül çiçək, sən danışanda. Dağlar xoş səsinə dumanlı dağlar, sussa dağlardakı şışı bulalar. Sən danışanda, sən danışanda, sən danışanda. Dağlar xoş səsinə dumanlı dağlar, sussa dağlardakı şışı bulalar. Sən danışanda, sən danışanda, sən danışanda.
Бывают ветры на твоем пути, слыша голос твой, слыша голос твой, заглянуть в глаза стараются цветы, слыша голос твой, не поет свирель в пастушьих руках, замолкает где-то это в горах, слыша голос твой, слыша голос твой, слыша голос твой. Не поет свирель пастушьих руках, замолкает где-то эхо в горах, слыша голос твой, слыша голос твой, слыша голос твой. Мумаклары кулаксында düşünürsən ki, necə saf yəqin ki, Bakıda mühit olub. Belə sevgi, hisslər, yəni bu mahnıları eşidən qızlar əriyirdilərmi? Rauf müəllim, yəni... O vaxtları bəlkə də əriyirdilər. Bugün inanmıram, hansısa bir qıza mahnı oxuyanda zövqlər çox dəyişib, insanlar dəyişib, yanaşmalar dəyişib. Bu telefonlar cavanları bir dəyər eləyib də. Mənim sizin bir mahnınız var, telefon, avtomatlar, zing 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 zing. Özdə o çəkiliş gedəndə biz dedik ki, telefon gətirin. Bəlkə də bugün baxanlara gülməli gəlirdi. Bəhram Şahın fontanının yanında biz də elə telefonlar əlimizdə. Biz verilişin əvvəlində Rauf müəllimlə mikrofonları yoxlayırdıq və deyir, Rauf müəllim, bir-bir-bir deyin, bir-iki-üç, bir-bir-bir-bir deyəndə o epizoda özünüz danışın, Rauf müəllim. Biz deməli, Houston'da, Amerika'da gastrolə gedəndə, orada elə oldu ki, bizim bir böyük oteldə, vestibülündə, vestibül də bilirsə stadion boyda, bəli, liftlər yuxarı, aşağı, şəli liftlər, onda heç Bakıda elə şey yox idi. Deməli, orada bizim konsertimiz gərək olsun, hər hansı prinsessası gəlir, onu qonaq çağırmışdılar, Houston'dakilər. Konsertdən əvvəl Teymur deməli çıxdı mikrofonları yoxlasın. Həməşə bizdə bir nəfər bütün mikrofonları ki, timbralını düz seçilsin. Teymur çıxdı orada ki, başa düşməsinlər Azərbaycanca. Acindva demirdi, ingiliscə demirdi. Başladı ki, bir, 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 bir. Bir də gördü ki, ofisiant gətirdi pivə. Bizdən sadəcə beer deyə bataşıb ingilisinin də pivə anlamında, amma bilmir ki, söhbət ondan getmir. O vaxtdan uşaqlar mikrofonları sayanda mən deyirəm ki... İki deyir. Bir yox, iki. Rav mənim, siz pedagogsunuz. Bugün pedagoji fəaliyyətinizi ilə Qaya qrupunun timsalında göstərmək olar. Artıq 2015-ci ildir. Bu qədər caz ənənələri olan Bakıda hələ də caz vokal metodologiyası adlanan kitab mı deyim, belə bir məktəb yoxdur. Yarada bilərsinizmi bunu? Bəlkə nazirlik bununla bağlı səhiyyəkən ola bilər, yoxsa necə? Mən sizə deyim ki, bu heç lazım da deyil. Mənə elə gəlir. Nəyə görə? Mən indi uşaqlarla təzə öz... Bu gündə mən xoşlayıram keçmiş bizim xalq mahnılarını, bəstəkarların mahnılarını, siz eşitdiyiniz kimi Rauf Hacıyevin o mahnısını, bu mahnı yazılanda Rauf Hacıyevlə, mənim də onda neçə bir 14-15 yaşım olardı. Bütün kino teatrlarda bizdə orkestrlər var idi. Müğənnilər oxuyur, mən təsəvvür eləyərdim ki, gələcəkdə mən də müğənni olacam, kvartetdə oxuyacam. Onu oxuyacam, hələ mənim tələbələrim onu oxuyacaq. Bəli, ona görə bugün tələbəm, mən söylədim ki, 15 yaşında tələbəm Houston'a gedib. Yox, siz dediniz, nəyə görə lazım deyil, ehtiyac yoxdur? Niyə ehtiyac yoxdur? Əgər biz bilirsiniz, sizin kollecdə bunu etsək... Bugün bir az çətin çox səsliyə qulaq asırlar. Siz fikir verdiniz ki, Bəribaxtdan sonra nə qədər ansambllər yarandı Bakıda. Necə uşaq, elə də böyük. Bugün siz onları eşidirsiniz, var o ansambl. Çox səsliliklər yoxdur, demək olan manatdan. Ya da olanda çox səsli, iki səs, dört nəfər iki səs oxuyur. İkisi bir səs, ikisi bir səsidir. Çoxu yoxdur. Prima və tersiya. Bəli. Nəyə görə? Çünki görükür, bizim vəspriyyətiyamıza görə biz mono musiqiyik deyən.
Yox, vacib akorda... deyil ki, caz məktəbini qutaraq sırf akapella oxuyasın. Sadəcə caz vokalla məşğul olmaq üçün, buna meyil göstərmək üçün. Yəni, indi yaxşı, kimin səhvəsi var caz oxusun, tutaq ki, hara gəlsin? Siz gördünüz, caz centri bağlayıblar, eləmi? Amma caz klub indi, mən orada olmamışam, təklif eləyiblər, vaxtım olmayıb getməyə ora. Caz klub, bizdə bir şeyə başa düşmürlər. Caz klubu eləyəndən əvvəl, xəcəm bir komandirovqaya gedin, lübəl xaricə gedin, baxın, caz klub nə deməkdir? Caz klub bilirsiniz nədir? Asnovada orada muzikantlar yığışır, musiqiçilər yığışır, nəsə təzəlik söylüyürlər bir-birinə, oturub nəsə bir balaca bəlkə nəsə pivə içdilər ya. Ora çox ucuzluqdur. Bizdə bu caz klublar, caz centrda çox bahaçılıqdır. Və biraz pafos kimi pafos var orada. Sonra biri var ki, oturub piano çalır, burada hamı çörək yeyir. Danışır, gülür, qulaqsan yoxdur. Elə şey ola. Caza yanaşma və mədəniyyət. Bir məqamı da mən istəyirəm sizə deyəm. 90-cı illərdən sonra yeni nəsil ki yetişir. O, hansı ki rus dilli deyil. Hansı ki Azərbaycan dillidir, türk dillidir bəlkə bir az da. Onlar üçün caz musiqisi bir az yad musiqi kimi gəlir. Yəni, onlar bu musiqiyə rus dillilərin musiqisi kimi bəzən yanaşırlar. Çünki nəyə görə? Görürsən ki, caz klubda, caz centrdə və yaxud caz mühitində musiqiçilərlə yanaşır, ora gələnlər də rus dilində hamısı danışır. Və bu, həmin o gənc Azərbaycanlı da bir az, hansı ki rus dilini bilmir, o rus dilini bilməmək günah deyil və yaxud da heç bir şey deyil, sadəcə bilmir. Bu insan Azərbaycan dilini, öz millətinin, öz xalqının dilini və onda bir az yadlıq yaranır. Bu stereotipin nə dərəcədə? Bu haqda düşünmüşsünüz? Düşünmüşəm. Mənə elə gəlir ki, bugün bizim vaxt, mən özümü hər dəfə Biz 50 ölkə gəzmişik. Məktəbdə oxuyanda nemes dilini keçirdik. Sonra gəldik Asəf Zeynallıya ingilis. Sonra təzdən arada mən nə ingilis dilini bildim, nə nemes dilini. Mən onda nə biləydim ki, 50 ölkə gəzəcəm. Orada qabağımda bir, necə deyilər, Qarabala durub mənlə, Soruşur məndən, speak English, məndə deyirəm ki... Siz niyə görə deyə bilərsiniz? Azərbaycanda buna görə cərimə yoxdur. Qarabala qoşunlar məndə. Bizim variyyatı daha maraqlı sözlər, buyurun. Demək istəyirəm ki, mən özümü unijini hesab eləyirdim ki, görə, mən gərək bu dili öyrəşəydim. Bunlar hamısı danışır, sən heç bir şey başa düşmürsən. Ona bugün zamana dəyişilib, mən hesab eləyirəm. Bizim Azərbaycanlı gərək öz dilini, rus dilini, ingilis dilini, bu üç dili gərək bilsin. Nəyə görə? Çünki rus bizim qonşumuzdur. Biz rusdan çox şey götürmüşük. Siz indi baxsaz, bütün bizim görkəmli müğənnilərimiz, bəstəkarlarımız, havaq, olublar. Bunlar Sovet İttifaqı deyil. Bəli, bunu qəbul eləmək lazımdır. Bəli, bu da faktdır. Pisləmək hər şeydən hasanddır. Gəlin pisliyə, hə, o vaxtları mənə qoymurdular televiziyonu, yaxşı eləyirdilər. Çünki sən kimi oxuyan yerə televiziyaya çıxmaz. Под восковные рощи мелькают пути И сердца колесом бьются в такт столица впереди А Москва гостей своих встречать Выходит вместе солнце И улыбается, как мать Вагонные Thank you.
Заметаясь, вышат мы с отца, приближая столицы родной. Здравствуй, здравствуй, город дорогой, гостеприимный мой. Когда мне Москва и небес, и неба, и цветы, и улыбки так дороги нам, мы тепло своих сердец везем любимым москвичам. Sizə can sağlığı dedim, Rahat. Çox sağ olun, çox sağ olun. Həmişə belə yaxşı qalasınız. Hə, belə dəvət eləməyə bura, mən minnətdarımı bildirirəm. Çox sağ olun, minnətdarım, Rahat həm. Görün, nə qədər maraqlı mövzulara toxunduq, sizinlə əmcazdan danışdıq, nəzəri baxımdan, həm Qayanın, sizin baxışlarınız müxtəlif mövzuya, musiqi ilə. Və belə bir sual verəcəm, sizə can sağlığı arzusu ilə sonunda bilmək istərdim. Özünüzdən sonra Qayanın, indiki Qayanın rəhbəri kimi görürsünüz? İndi onu deyim sizə ki, bizim qayada direktor mənim oğlum çalışır. O da konservatoriyanı... Musiqçidir, peşəkar musiqçidir. Demək sizə də bu şəcərə davam edir. Mən istəyərdim ki, oğlum davam eləsin. Çünki vaxtı ilə oğlum da oxuyur. Bu stiliskanı bilir yəni, bu caz, akapella. Oxuyur bizim sekstetdə. Elə mi? Bəli. Sekstetdən, o vaxtları bizim rock qrupamızda var idi, Talisman. Bəli, bəli. Orada da sintizatorda çalırdı, sekstetdə də oxuyurdu. Çəkilişlərimiz də var. Bunu çox yaxşı bilir, amma indi mən deyə bilmərəm. Doğrudan da yuxarıdan nəsə görükürsə, gələcəkdə baxaram. Davam eləyə bilib, ya yox? Mütləq bu davam eləməlidir, Rauf müəllim. Mənə də elə gəlir. Mütləq, biz bunu saxlaya bilmərik. Bir yeganə Azərbaycanın hələ ki, ən peşəkar formada olan akapella qrupu var, o da Qayadır. Biz bunu gələk saxlayaq. Hörmətli tamaşaçılar, bugün biz həm Lider TV-də, həm Lider Radiosunda caz haqqında söhbətlərimizi Rauf Babayevlə sizinlə bölüşdük və mən Tofiq çox böyük məmniyyət hissi ilə bu söhbətlərə qərq oldum. Onunla maraqlı ünsiyyətdən zövq aldım. Qaya qrupunun, Köhnə Qaya qrupunun solisti və müasir bizim vokal qrupumuz, Qaya qrupumuzun bədii rəhbəri Rauf Babayevlə söhbətlərimizdən sonra ona mən can sağlığı arzu edirəm və bir daha yeni-yeni maraqlı yaradıcılıq uğurları ilə studiyamızda sizi görmək istəyirəm. Çox sağ olun, çox sağ olun.